Bizlə apardığımız tədqiqatlarla cavab verməliyik müasir dövrün tələblərinə. Azərbaycan bu gün Cənubi Qafqazın lider dövlətidir və gələcəkdə bu liderlik necə davam etməlidir? Azərbaycan Qafqazın gələcəyini necə görür? Tədqiqatçılar, elm işçiləri, alimlər bu sahədə tədqiqatlar aparmalıdırlar və bu məhz Azərbaycanın gələcəkdə daha qüdrətli, daha güclü olmasına xidmət edəcəkdir. İnşallah biz cənab prezidentimizin rəhbərliyi altında Azərbaycanı Qafqazda, nəinki Qafqazda, həm də Mərkəzi Asiya regionunda, ümumilikdə dünyada ən güclü dövlətlərdən biri kimi görəcəyik. Biz də bunu arzu edərək söhbətimizə davam edəcəyik.